Arz edirəm ki, sizlə birlikdə gedək Şuşaya. Gedəcəyik. İnanın ki, gedəcəyik. Şuşa Azərbaycanın gözüdür. Hər bir Azərbaycanlı üçün bu iftixar bir nöqtəsidir. Şuşa bizim mədəniyyətimizin, tariximizin rəmzidir. Şuşa hamı üçün əzizdir. Amma tək Şuşa yox. Laçın dağları da belə əzizdir. Heç vaxt biz Laçınsız yaşaya bilməliyik. Ağdam kimi gözəl bir şəhər, Füzuli, Cəbrayil, Zənginan, Qubadlı, Kəlbəcərin o bulaqları, Kəlbəcərin o isti susu, biz onlarsız yaşaya bilməliyik. Təsəvvür edə bilməliyik. 28 ildən sonra 12 may 2021-ci ildə hər birimiz üçün müqəddəs olan Azərbaycanın mədəniyyət paytaxtı Şuşada Xarı Bülbül musiqi festivalı keçirilmişdir. 30 il vətən həsrəti ilə yaşamışıq. Bugün keçirilən Xarı Bülbül festivalı şəhidlərimizin xatirəsinə həsr olunmuşdur. Bugün üçün biz Azərbaycan hərbiçilərinə borcluyuq. Həmin tədbirdə şəhidlərimizin xatirəsi yad edilmişdir. Tədbirdə ölkəmizdə yaşayan müxtəlif xalqların nümayəndələri iştirak etmişdir. Azərbaycanda yaşayan xalqlar dostluq, həmrəylik şəraitində yaşayır. Ölkəmizdə milli birlik, milli həmrəylik vardır və bu proses inkişaf etdirilir. Xoşbəxt adamam ki, ata vəsiyyətini yerinə yetirdim. Şuşanı azad etdim. Bu böyük qələbədir. Bəşərlərimizin, ulu öndərin ruhu şaddır bugün. Gözün aydın olsun Azərbaycan. Gözün aydın olsun dünya Azərbaycanları. Əziz Şuşa, sən azadsan. Əziz Şuşa, biz qayıtmışıq. Əziz Şuşa, biz səni dirçəldəcəyik. Şuşa bizimdir. Qarabağ bizimdir. Qarabağ Azərbaycandır.